Gender əsaslı zorakılıqla mübarizənin beynəlxalq səviyyədə tanınması əsasən qadınlara qarşı ayrı-seçkiliyin bütün formalarının ləğvi haqqında 1979-cu il konvensiyası və qadınlara qarşı zorakılığın aradan qaldırılması üçün 1993-cü il bəyannaməsi böyük rol oynamışdı. Lakin bu konvensiyanın və bəyannamənin qəbul edilməsinə qədər və qəbul edilməsi üçün feminist hərəkatlar və onların aktivizmi böyük rol oynamışdır. Gender əsaslı zorakılıqla mübarizənin beynəlxalq səviyyədə tanınması əsasən qadınlara qarşı ayrı-seçkiliyin bütün formalarının ləğvi haqqında 1979-cu il konvensiyası və qadınlara qarşı zorakılığın aradan qaldırılması üçün 1993-cü il bəyannaməsi böyük rol oynamışdı. Lakin bu konvensiyanın və bəyannamənin qəbul edilməsinə qədər və qəbul edilməsi üçün feminist hərəkatlar və onların aktivizmi böyük rol oynamışdır. Qadına qarşı zorakılıq son zamanlar gender əsaslı zorakılıq termini ilə əvəz edilməyə başladı. Daha çox bu termin işlədilməyə başladı. Gender əsaslı zorakılıq termini nə deməkdir? Bu o deməkdir ki, bir şəxsin məhz onun genderinə görə ona qarşı zorakılığın törədilməsi və bu zorakılığın ona rəva bilinməsidir. Tarixən qadınlar və genderini qadın olaraq ifadə edən şəxslər daha çox diskriminasiya, zorakılıqla üzləşdiyindən bu zorakılığa daha aydın məna vermək üçün gender əsaslı zorakılıq ifadəsini işlədiblər və həm də digər genderləri bu ifadəyə daxil etmək üçün bu ifadədən istifadə daha yararlı hesab olunur. Gender əsaslı zorakılıqla mübarizədə hüquq mühafizə orqanları, polis, sosial xidmətlər böyük rol oynamalıdır. Lakin bunların keyfiyyətinə, yəni bu mübarizədə nə dərəcədə keyfiyyətli işlədiyinə dair müəyyən araşdırmalar aparılmalıdır həmişə və belə araşdırmalardan hətta məlum olub ki, bu xidmətlər çox zaman policingin, yəni polislə müdaxilənin limitli yanaşma olduğunu dərk etmir və hətta feminist yanaşmanı da öz işlərində, bu davamlı layihələrində istifadə etmək istəmirlər. Bəs feminist yanaşma nədir? Feminist yanaşma sosial ədalət və insan hüquqları prinsiplərini əsas götürür. Feminist yanaşma sosial transformasiyanı, qadınların maddi həyat şəraitinin yaxşılaşdırılmasını bir öhdəlik kimi bizim üzərimizə qoyur və feminist yanaşmanın da əsas tərkib hissəsi interseksional yanaşmadır. İnterseksional yanaşma, yəni interseksionallıq qısa olaraq birdən çox, bir neçə kimlik göstəricisinin kəsişməsi deməkdir. Bu o deməkdir ki, interseksional yanaşma ilə baxanda bizim hər birimizin müxtəlif kimlikləri var və bizim hər birimiz də bu müxtəlif kimliklərdən doğan zorakılığa, diskriminasiyaya məruz qala bilərik. Və feminist yanaşma da interseksionallıq üzərində mərkəzləşərsə, biz daha çox insanların üzləşdiyi zorakılığa, zorakılığın özünə məxsusluğunu görə bilərik. Məsələn, zorakılıqla üzləşən qruplar var ki, milli, etnik, dini cəhətdən fərqli kimlikləri var. Məsələn, gender ifadəsinə, gender kimliklərinə görə, özünü ifadəsinə görə fərqli kimlikləri var. Bunlara görə fərqli cəhətdən daha çox, yəni eyni anda bir neçə diskriminasiya ilə eyni anda üzləşən şəxslər var ki, feminist yanaşma bu zorakılığın özünə məxsusluğunu bu tərəfdən yanaşmanı göstərməklə görə bilir. İnterseksionallıq, yəni feminizmdə interseksional yanaşma daha sonra ortaya çıxmış bir yanaşmadır və bunun özünü də Amerikada bir feminist araşdırmaçı ortaya çıxarmışdır. Belə ki, o fikirləşirdi ki, qadına qarşı zorakılıqları üzərində müşahidələr apararkən təkcə ağ qadınların, ağ dərili qadınların üzləşdiyi zorakılıqlar da var və qara dərili qadınların üzləşdiyi zorakılıqlar da var. İndi ağ dərili qadınların üzləşdiyi zorakılıq əlbəttə ki, qara dərili qadınların üzləşdiyi zorakılıqdan qat-qat biraz az olacaq. Çünki qara dərili qadınlar həm onların dərisinin rənginə görə diskriminasiyaya məruz qalırlar, əlbəttə ki, genderlərinə görə, qadın olduqlarına görə məhz diskriminasiyaya məruz qalırlar və bəzən təhsil səviyyələrinin az olduğuna görə və hətta əgər bu kimliyə əlillik dərəcəsi, fiziki məhdudiyyətlilik dərəcəsi də əlavə olunarsa, biraz buna görə də diskriminasiyaya məruz qalırlar və ya bu qara dərili qadın təsəvvür edək ki, qaçqındır, başqa ölkədən gəlib, daha yenə də biraz ona görə də diskriminasiyaya məruz qalır. Yəni feminist yanaşma bütün bu diskriminasiyaların kompleksiyini görə bilən yanaşmadır.
Gender əsaslı zorakılığın mühakimə prosesinə gəldikdə isə feminist yanaşmada abolisionist feministlər var ki, bunlar köləliyə qarşı olan feministlərdir və bunlar deyirlər ki, sistemli zorakılığa qarşı, patriarxal zorakılığa qarşı sadəcə zorakılıq törədəni tutub həbs etməyə biraz kritik yanaşmalıyıq. Yəni çünki feminist yanaşma bu prosesə hərtərəfli yanaşmamızı bizdən tələb edir. Bax, məsələn, bəzən genderi fərqli olan insanlara qarşı və ya qadınların çoxuna qarşı zorakılıq törədən şəxslərin mühakiməsində deməli cəzalar, onlara verilən cəzaların müddətində problemlər yaranır. Bax, məsələn, bizə məlumdur ki, genderi fərqli olan insanlara qarşı törədilmiş deməli zorakılıqlarda çox zaman onları cəzalandırmırlar. Çox zaman onları mühakimə etmirlər və ya cəzasız qalır belə adamlar. Və hətta biz görürük ki, namus qətilləri ki baş verir. Namus qətilləri baş verəndə cəmiyyətdən də həmin zorakıya dəstəklər gələ bilir. Yəni feminist yanaşma deyir ki, təkcə həmin zorakını tutub həbsə atmaq işin 100%-ni görmək demək deyil. Bu işə kompleks şəkildə yanaşmaq lazımdır ki, bu kompleks şəkildə yanaşmada demək insanların maddi və mənəvi rifahının yaxşılaşdırılması, gender əsaslı zorakılıq haqqında preventativ, yəni önləyici tədbirlərin yetərincə davamlı aparılması, əgər zorakılıq baş verərsə, bunun yetərincə araşdırılması, deməli, sonra isə əgər zərər çəkənin müdafiəsinə, sağlamlığına və ya gələcək rifahına yönəlik tədbirlər həyata keçirilərsə, onda bu bütün cəmiyyətin udması deməkdir. Buna görə də bu kompleks yanaşma kimi hesab edilir. Gender əsaslı zorakılıqda deməli feminist siyasətlər deyərkən nə nəzərdə tutulur? Yenə də deyim ki, bayaq adını çəkdiyim iki konvensiya əslində feminist siyasətlərin nəticəsində yaranmış konvensiyalardır və bunlardan ən sonda yaranmışı İstanbul konvensiyasıdır və biz bunu araşdıranda görürük ki, feminist yanaşma baxımından ən interseksionallığı deməli təşviq edən, göstərən konvensiyalardan biridir və İstanbul konvensiyasının digər konvensiyalardan fərqi də odur ki, insanların o kimlik göstəricilərindən fərqli olmayaraq hər bir kəsin deməli zorakılıqdan azad həyat yaşamasını tələb edir və əgər zorakılıq baş verərsə bunun yetəri qədər araşdırılmasını, buna qədər preventativ tədbirlərin həyata keçirilməsini və zorakılığa məruz qalmış şəxsin rifahını, maddi, mənəvi rifahını təmin edilməsini bizdən tələb edir. Buna görə də İstanbul konvensiyası bu gün ən yetərli konvensiya hesab edilir gender əsaslı zorakılıqla mübarizə siyasətlərinin qurulmasında və bizə də məlumdur ki, artıq Avropanın bir çox ölkələrində bu konvensiyanı qəbul ediblər və bu konvensiyadan gələn bütün tələbləri yerinə yetirməyə canla başla çalışırlar. Gender əsaslı zorakılıqla mübarizə siyasətlərinin qurulması və gender əsaslı zorakılığın özü də sistemli deməli diskriminativ mühitlərdə baş verdiyinə görə, yəni bu konvensiyanı yaradırlar və ya siyasətləri yaradırlar. Bunlar özü də diskriminativ mühitdə baş verir də. Bu mühitdə baş verən bu qanun yaratma proseslərini nəzərdən keçirmək üçün mütləq preventativ tədbirlərə həm də tədqiqatlara yatırımların artırılması deməkdir. Yəni nə qədər gender haqqında tədqiqatlara yatırımlar artırılarsa, yəni investisiyalar qoyularsa, bir o qədər zorakılığın ifadəsi və ya zorakılıq halları haqqında data toplanması, bu datanın analiz edilməsi, deməli prosesi baş verə bilər. Məsələn, böyük platformalar bir də görürsüz ki, deməli gender əsaslı zorakılıq haqqında qanunlar yaradırlar. Lakin böyük platformalardan əlavə həm də bu prosesə müstəqil ekspertlər, gender ekspertləri, hüquq ekspertləri və demək vətəndaş cəmiyyəti təşkilatları, feministlərin özləri mütləq bu prosesə daxil edilməlidir ki, deməli qanunyaranma prosesində hərtərəflilik təmin edilsin. Çünki çox zaman zərər çəkmişlərlə işləyən bu insanlardır və bunlar best practices deyirlər. Yəni ən yaxşı təcrübələrini bu qanun yaratma və ya necə deyim, siyasət yaratma prosesinə verə bilərlər. Gender əsaslı zorakılıq tədqiqatlarında məlum olur ki, hər zaman biz həmin tədqiqatlarda deyirik ki, qadına sadəcə qurban deyərək müraciət etməməliyik. Çünki elə qadınlar var ki, zorakılıqdan qaçıb canını qurtarıblar və bunlar həddən artıq dözüm və güc sərgiləyiblər bu prosesdə. Ona görə də biz onlara qurban deməklə onların güclərini aşağı salmış oluruq. Əlbəttə ki, çox dərin bir zorakılıq baş verməyibsə və bir başqa
başqa bir cəhət də budur ki, qadın yalnız qadın deməklə biz həm də genderi fərqli olan insanları nəzərə almaya bilərik. Çünki hər zorakılıqla üzləşən cisgender qadın olmaya bilər və daha bir yanaşma da odur ki, qadını qurban kimi göstəririk və göstərməklə demək biz və onlar düşüncəsi yaranır və bu da əslində gender əsaslı zorakılığın sosial bəla olduğuna bir kölgə salır. Çünki gender əsaslı zorakılıq sosial bəladır. Niyə deyirik? Gender əsaslı zorakılıq uşaqların sağlam böyüməsinin qarşısını alır, qadınlarda mental, fiziki problemlərə səbəb olur, kişilərin özlərinə də səbəb olur, ailələri dağılır, yəni problemlər yaşayırlar bu üzdən. Ən çox əlbəttə ki, burada qadın və uşaqlar daha zərər görürlər. Yəni bu ümumilikdə sosial bir problemə, sosial bir çatışmazlığa gətirib çıxarır. Buna görə biz deyirik ki, gender əsaslı zorakılıq sosial bir bəladır. Eyni yanaşma seksual zorakılıqla mübarizədə də götürülür. Belə ki, seksual zorakılıqla mübarizə biz çox zaman görürük ki, cəmiyyətdə bir seksual zorlanma halı baş verərsə və ictimaiyyətdə buna qarşı böyük qəzəb reaksiyası doğarsa, ondan sonra başlayırlar qanunların qəbul edilməsinə və ya bir də üzərindən keçilməsinə. Lakin bu tamamilə səhv bir yanaşmadır. Çünki seksual zorakılığa məruz qalanların böyük qismi bu gün qanunların düzgün işləməməsindən əziyyət çəkirlər. Çünki seksual zorakılıqla üzləşən bir çox insanlar bu gün onların deməli zorakılığa onları məruz qoyanlar deməli ciddi şəkildə mühakimə olunmur, görməməzlikdən gəlinir və seksual zorakılığa məruz qalanlar özləri də bu haqqda danışmaq istəmirlər. Əlbəttə ki, burada da preventativ tədbirlər aparılmalıdır ki, bu tabular yıxılsın və seksual zorakılığa məruz qalan şəxs asanlıqla bunu ifadə edə bilsin və bu hətta burada da bitmir. Çünki seksual zorakılığa məruz qalan şəxsin reabilitasiyası aparılmalıdır. Yetərincə onun cəmiyyətə inteqrasiyası yetərincə aparılmalıdır. Maddi və mənəvi rifahı yüksəldilməlidir. Çünki bu ən ağır deməli zorakılıqla üzləşmiş bir şəxsdir. Gender əsaslı zorakılıqla mübarizədə feminist yanaşmanın əsas müddəalarından biri də gender həssaslığının yaradılmasıdır. Gender həssaslığı da necə yaranıla bilər? Mütəmadi gender haqqında təlimlərin keçirilməsi, seminarların keçirilməsi, bu haqqda həssaslığı yaradan tədbirlərin aparılmasıdır. Məsələn, ümumiyyətlə məhkəmə işçiləri, hüquq mühafizə orqanları, polislə bu proseslər, bu tədbirlər həyata keçirilməsi daha məqsədə uyğundur ki, əgər zorakılıq baş verərsə buna necə tez cavab verək? Necə tez bir şəkildə həmin hadisə yerində olaq ki, deməli zərərin qarşısını müəyyən qədər ala bilək. Yəni bütün prosesləri həyata keçirmək üçün və bunu deməli dərk formasını yaratmaq üçün, gender dərk formasını yaratmaq üçün müəyyən dərəcədə gender həssaslığı artıran tədbirlərə yol verilməlidir. Məsələn, həm də bəzi ölkələrdə belə bir təcrübə var ki, polis deməli stansiyalarında məhz gender əsaslı zorakılığa cavab verən deməli işçilər olur, polis işçiləri olur. Gender zorakılığı ilə bağlı zəng daxil olarsa, mütləq həmin insanlar cavab verəcək və bu da deməli vaxtında prosesin başlamasına və araşdırılmasına yol açacaq. Və bu prosesdə gender həssaslığının yaradılması prosesinə həm də deməli tibb işçiləri daxil edilməlidir. Çünki tibb işçiləri ən çox zərər çəkənləri aydın edən şəxslərdən biridir. Çünki tibb işçilərinin yanına gedən şəxs, zorakılığa məruz qalan şəxsi daha çox sorğulamaq lazımdır ki, sənin üzərində yaranan zədələr hardan yaranıb? Yəni bu da həm də tibb işçilərində daxillərində necə ki mən məhkəmə işçiləri deyirəm, polis işçiləri deyirəm, tibb işçiləri də, hətta jurnalistlər də bura daxildir bugün ki, onların o daxilində olan gender qərəzli yanaşmanı, o mizoginist yanaşma, yəni qadına qarşı düşmənçi mövqedən çıxış etmək və s. yanaşmanı deməli yox etmək üçün bu deməli gender həssaslığı yaradan tədbirlərin aparılması çox önəmlidir. Gender əsaslı zorakılıqla mübarizədə feminist yanaşmanın olmaması birinci növbədə zərər çəkmişlərin işlərinin düzgün aparılmamasına səbəb olur. Zərər çəkmişin başına gələn seksual zorakılıq olsun, fiziki zorakılıq olsun, bunlar düzgün şəkildə mühakimə edilmir və düzgün şəkildə mühakimə edilmədiyinə görə də cəzasız qalır. Birinci növbədə bunu deyə bilərik. İkinci növbədə isə cəmiyyətdə qadına qarşı gender qərəzliliyi daha çox yer aldığından həmin o xidmətlərdə hansı ki gender zorakılığına qarşı nəsə bir layihələr həyata keçirirlər. Onların o işləridir ki, qadınlara kömək etsinlər, zorakılıq halları baş verəndə onlarda qərəzli yanaşma müşahidə edilir. Məsələn, qadının başına gələn seksual zorakılıq halı sual altına alınır,
polislər tərəfindən, onu araşdıranlar tərəfindən və hətta fiziki zorakılıq halları da bəzən sual altına alınır ki, yəni nə formada baş verib, nə etdin ki, baş verdi, səbəb nə oldu? Yəni sadəcə inanmaq prosesi ilə başlamırlar. Əgər bu qadının başına, bu insanın başına seksual zorakılıq halı gəlibsə, yəni seksual zorakılığa məruz qalıbsa, inana bilmirlər. Sadəcə inanmaqdan başlanılmır. Gender əsaslı zorakılıqla mübarizədə feminist yanaşma təkcə qanunların dəyişdirilməsi və ya yeni qanunların qəbul edilməsi demək deyil. Çünki artıq bizdə də Azərbaycanda da müəyyən qanunlar var. Düzdür, bəzi boşluqlar müşahidə olunsa da o qanunlar var, lakin o qanunların tətbiqi nə formada, nə keyfiyyətdə aparılır, onlar da əsas. Və feminist yanaşma həm də buna hərtərəfli yanaşmanı bizə göstərir. Məsələn, bir zorakılıqla üzləşmiş qadın polisə müraciət edərsə, onunla nə formada davranılır, onun zorakılığa məruz qaldığı deməli hal necə araşdırılır, nə keyfiyyətdə bu proses baş verir. Bütün bunları araşdıran yanaşma feminist yanaşmadır. Həm də feminist yanaşma ilk növbədə bizə sual verir ki, bu zorakılıq niyə baş verdi? Cəmiyyətdə hansı çatışmazlıq var ki, zorakılıq baş verib? İnsanların maddi rifahı nə formadadır, mənəvi rifahı nə formadadır? İnsanların çatımlılığı, resurslara çatımlılığı nə formadadır ki, o resurslara çatmır qadınlar və evdə qalmağa məcbur olurlar, maddi imkanları çox aşağı olur, özlərini müdafiə etmirlər ki, zorakılıqla dəfələrlə üzləşirlər. Yəni feminist yanaşma bütün preventativ tədbirləri, önləyici tədbirləri nəzərə almaqla həm də zərər çəkmişlərin bu zorakılıqla niyə üzləşdiyini və bunun qarşısını almaq üçün nə etməliyik? Bu deməli tətbiq formalarına öz imkanlarını verir, imkanlarını göstərir.